السلام عليكم ورحمة الله. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله الأمين حبيب إلهنا وتبيب نفوسنا أبي القاسم المصطفى محمد. وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المكرمين. Usikum və nəfsi bi təqvallah, sizə və özümə ilahi təqvaya riayət eləməyi tövsiyə edirəm. Axirət həyatı haqqında danışırdıq. Keçən cümələrin birinci xütbələrində və qeyd elədi ki, peyğəmbərlər axirət xəbəri vermək üçün gəliblər. İnsanlara axirət xəbərini çatdırmaq üçün. Bu insan üçün yarandığı gündən ən ciddi xəbərdir, ən vacib xəbərdir. Bu xəbər bundan ibarətdir ki, peyğəmbərlər bizə anlatmağa çalışırlar ki, biz əbədi varlığıq, insan əbədiyyət üçün yaranıb. İnsan üçün yox olmaq adlı bir şey yoxdur. İnsan yarandı mı, artıq əbədi olaraq mövcud olacaq. Bu mövcudluğun xəbərini bizə peyğəmbərlər çatdırır. Bizə bu xəbəri vermək üçün gəlirlər ki, biz əbədi olan bir varlığıq. İnsanın həyatı din məntiqi ilə yanaşsaq, iki hissəyə bölünür. Dünya həyatı və axirət həyatı, daha doğrusu insanın həyatı bir həyatın iki dərəcəsidir. Aşağı dərəcəli həyat dünya həyatıdır, həqiqi həyat axirət həyatıdır. Axirət həyatını biz bəzən məcazi həyat sayırıq, əksinə dünya həyatını real həyat. Bu bizim ciddi səhvlərimizdən biridir. Bizim şuuraltımızda belə bir təsəvvür var ki, burada həqiqi mənada mövcuduq, axirətdə isə mövcudluğumuz məcazidir, amma tam əksidir. Tam əksidir. Burada bizim mövcudluğumuz bir qədər varlığın, mövcud olmağın aşağı dərəcəsidir. Həqiqət zuhur eləyəndə onu anlayacaq ki, həyat həqiqi mənasında axirət həyatıdır. Burada mövcudluğun aşağı dərəcəsindəyik. Quran buyurur, İnnəd darəl axirə ləhiyyəl həyəvan. Bu, qəribə bir ayədir. Buyurur ki, axirət evi həqiqi yaşayış odur. Həyat o deməkdir. Burada o həyatın zəif işartısıdır bu dünya həyatı. Həyatın həqiqəti var, onun təzahürü var. Bu dünyada mən demirəm biz diri deyilik, amma buradakı mövcudluğumuz o həqiqi mövcudluğun aşağı dərəcəsidir, təzahürüdür. Bu bizim üçün ciddi məsələdir və ciddi məsələ olaraq da qalmalıdır yaşadığımız müddətdə. Axirət xəbəri. Əmmə yətəsəəlun. Soruşurlar. Nədən soruşurlar? Buyurur, anin nəbəil azim, böyük xəbər haqqında. Allah əzəmətli xəbər deyir, Nəbə surəsi, Nəbə xəbər deməkdir. Nəbi peyğəmbərlərə deyirik, yəni xəbər gətirən. Nəbə xəbər deməkdir. Nəbəil azim, yəni böyük bir xəbər, əzəmətli bir xəbər. Qiyamət xəbəri, əbədiyyət xəbəri, axirət xəbəri böyük bir xəbərdir insan üçün. İnsan ciddiyə almalı məsələdir. İnsan gərək bu məsələni ciddiyə alsın. Onun üçün ən mühüm məsələ əbədi mövcudluğudur. İnsanın axirəti ciddiyə alması üçün nə təklif eləyə bilərik? Yolu nədir? Necə eləyə bilərik ki, axirəti ciddiyə alaq? Onun sadə yolu budur ki, dünyanı ciddiyə almamaq. Dünyanı ciddiyə almamaqla axirəti ciddiyə ala bilərik. Axirətin həqiqətini başa düşə bilərik. Bir qəlbdə həm dünya məhəbbəti, həm axirət məhəbbəti mümkün deyil. Bunu bizə açıq şəkildə hədislər bildirir. Bir qəlbdə ikisi də eyni dərəcədə əhəmiyyətli ola bilməz. Allah bizə seçim verir, ya bu, ya bu. İkisindən biri, qəlbin yeri ikisindən birinin məhəbbətidir. Yəni, qəlbdə olan yer bunların ikisindən birinə həsr olunmalıdır. Bu sözün təbii ki, mənası bu deyil ki, biz dünyamızı buraxaq, axirətə yönələk. Mən
yorulmadan bunu təkrar eləmək istəyirəm. Bu sözü səhv başa düşməyin ki, bu danışdıqlarımızın mənası budur ki, dünyanı buraxaq, axirətə yönələk. Heç bir ağıllı insan bunu qəbul eləməz və belə iddiada ola bilməz. Hədislərdə də qeyd olunur ki, axirət üçün ən yaxşı köməkçi dünya həyatıdır. Bir hədis tapa bilməzsiniz ki, dünyanın həyatını tərk elə, əksinə hədislər tapa bilərsiniz. Mənim dinimdə tərki dünyalıq yoxdur. Bu ciddi mövzudur, ciddi məsələdir. Dünyadan istifadə edib axirətimizi abad etməliyik. Başqa yolumuz yoxdur. Amma, bax bu amması çox mühümdür. İkisindən birini ciddiyə almalıyıq. İkisindən birinə önəm verməliyik. İkisindən biri bizim üçün əhəmiyyətli olmalıdır. İkisindən birinin qəmini çəkməliyik. İkisindən birinin şadlığı ürəyimizdə olmalıdır. İkisinin də mümkün olmur. İkisindən birinə qəlbimizdə yer verməliyik. Axirəti sevib, axirət üçün dünyamızı abad eləməliyik. Axirəti sevib, axirət üçün dünyamızı abad eləməliyik. Dünyanın abad olmasının da yeganə yolu axirətə diqqət eləməkdir. Bunu mən keçən dəfələrdə geniş izah elədim. Bunu bir gün bəşəriyyət anlayacaq. Allah o günü tezləşdirsin ki, biz nəhayət anlayaq. Biz deyəndə bütün bəşəriyyət bunu anlayacaq ki, dünyanı dünyapərəstlər yox, axirətpərəstlər abad eləyəcək. Dünyada tərəqqi, inkişaf, axirət pərəst insanların əlindən həyata keçiriləcək. Dünya pərəstlər dünyanı düzəltmək istəyir, biraz da düzəldir, amma bu qaşı düzəldib gözü çıxartmağa bənzəyir. Müasir dünyanın mənzərəsinə diqqətlə baxsaz bunu görərsiniz. İnkişaf, tərəqqi, texnoloji tərəqqi nəhayət həddinə çatır, amma mənəvi aşınma ilə müşahidə olunur. Hələ də insanlar torpağı bölə bilmir, hələ də insanlar dava aparır nəyinsə üstündə. Bu dünya pərəstlərin abad elədiyi dünyadır. Bundan o yana getməyəcək. Dünya pərəstlər bu qədər abad eləyə bilər. Bu qədər abad eləyə bilər. Amma dünya həqiqi mənada, belə deyək, elmi texniki tərəqqi, mənəvi təkamüllə tamamlanmaq üçün axirət pərəstlər dünya işlərini nizama salmalıdır, islah eləməlidir. İmam zaman dövrü dediyimiz dövr həmin dövrdür. O gün bəşəriyyət anlayacaq ki, bu dünyanın rifahını da, sosial məsələləri də, mənəvi məsələləri də həll edəcək şəxs axirət pərəst insandır, axirət pərəst insanların sərvəridir. Dinin sözü əsas sözlərindən biri budur ki, iki məhəbbət bir qəlbdə cəm olmayacaq. Dünya əkindir, ciddi əkməlisən, oturmalı deyilsən, amma fikrin biçinin yanında olmalıdır. Biçmək axirətdədir. İnsan qəlbinə axirəti yerləşdirərsə, hər ikisi abad olur. Dünyanı yerləşdirərsə, heç bir abad olmur. Siz elə bilməyin, dünyanı sevəndə dünya abad olur. Əgər abad olursa, onda gördüyümüz dünya abad dünyadır. Bəs niyə hamı şikayətlənir bu dünyadan? İnsan axirəti sevirsə, həm dünyası abad olur, həm axirəti. Bu təkcə maddi anlamda deyil, daha dərin mənadadır. Bir qəlbdə ikisi də yerləşməyəcək. Dünya qəlbə girdi mi, axirət o bir qapıdan çıxacaq. Axirət girdisə, dünya çıxacaq. Bunlar mümkün deyil, ikisi də bir qəlbdə olsun. Və istəyirsən, axirəti ciddiyə alasan, onun sadə yolunu bir daha vurğulayıram. Dünyanı ciddi hesab eləməyəsən, dünyaya əhəmiyyət verməyəsən, dünya önəmsiz olsun sənin üçün, dünya mühüm olmasın. Bir daha deyirəm, bəziləri bu sözü biz danışanda eşidir, deyir, bu dinə müxalif olanlara sərf eləyən sözdür. Onlar da elə bunu istəyir ki, sizin başınız axirətə qarışsın, dünyanı biz özümüz çapıb talayaq. Bəziləri belə düşünür. Amma bu sözün mənası bu deyil. İnsan həqiqi mənada axirətə diqqət etsə, razı olmaz ki, dünyasını oğrular qarət eləsin, necə ki, İmam Hüseyn əleyhissalam razı olmadı. İnsan axirətin qədrini bilərsə, dünyanın da qədrini bilər. Dünya onun üçün başqa anlamda
əhəmiyyət kəsb eləyər. Razı olmaz ki, dünyanı yezid kimlər alsın, aparsın. Dünya üçün çalış axirət niyyəti ilə, dinin sözü bundan ibarətdir. Qəlbi insan dünyadan təmizləyərsə, axirətə diqqət yönəldərsə, kəş bir gün bunu təcrübə eləyə bilərdi. Görərdik ki, həyat necə şirin və ləzzətli olur insan üçün. Həyatın bütün acılıqlarının bir mənbəyi var. Bütün acılıqların bir mənbəyi o da dünya məhəbbətidir. Həyata zəhrimar qatır. İxtilafların kökü budur, ailələrin dağılmasının kökü budur. Yenə deyirəm, məqsəd elə elmi baxımdan inkişaf eləmək deyil. Dünyanı zahirən bəziyib, özümüzə zindana çevirib, qəm-qüssə içində yaşayacaqsa, dünyanın bəzənməsindən bizə nə xeyir olacaq? Bütün bəlaların kökü, İctimai münasibətlərdə gərginliyin, ixtilafların kökü bu dünyanın məhəbbətidir. Bu qəlblərdən çıxsa, qəlblər səfalı olar. Onda belə insanlarla yaşamaq çox xoş olar insana. İnsan həm özü zövq alar, həm başqalarına sevinc bəxş eləyər. İnsan dünyadaykən axirətdə olması dinin istəyi bizdən budur. Bədəniniz dünyada, ruhunuz mənim yanımda olsun. Bir gənc oğlanı görür Peyğəmbər. Hər kəs Peyğəmbərin diqqətini çəkməzdi. Bunun üzündə elə bir əlamət görür ki, Peyğəmbər ona doğru gəlir, deyir, nə haldasan? Nə haldasan? O da sadə cavab verir ki, yəqin halındayım, ya Rəsulallah. Soruşur ki, bu nə haldır, bu halı mənim üçün tərif elə. Çox sözlər orada danışır. Sözünün xülasəsi budur ki, elə bil cənnətdəyəm, cənnət əhlini görürəm. Elə bil cəhənnəm əhlinin naləsini qulağımla eşidirəm. Elə bil ki, buradaykən oradayam. Peyğəmbər baxır, onu bir cümlə ilə tərif eləyir. Hər adam üçün bu sözü deməzdi. Deyir, bu gənc Allahın elə bir bəndəsidir ki, Allah bunun qəlbini öz nuru ilə işıqlandırıb. Allahın xüsusi bəndəsidir bu. Allah bunun qəlbini öz ilahi nuru ilə nurlandırıb. Bu nurani insandır, bu adi insan deyil. Belə bir insan yetişdirmək istəyirdin. Dünyanı belə insanlar abad edəcək. Bu məqamlara çatmaq üçün gərək mövcud olduğun dünya gözündə kiçilsin. Nə qədər insan dünyanın fikrində olacaq? Dəyərmi bu dünyanın dərdini çəsalsın insan qəlbinə. Çünki insan kiçik şeyin dərdini çəkdiyizə özü də kiçilir, özü də balacalaşır. Keçən dəfələrdə demişəm, insanın böyüklüyü, balacalığı fikrinin böyüklüyü, balacalığı ilə ölçülür. Nə qədər böyük şeylər düşünürsə özü də böyüdür, nə qədər kiçik şeylərin dərdini çəkirsə özü də günü-gündən kiçilir. İşlərini gör, dəqiq gör, amma fikrin başqa yerdə olsun. Bunu istəyirdim bizdən. Maşın sürənlər, çoxu bəlkə də burada maşın sürəndir. Bütün hərəkətləri dəqiqliklə icra eləyir, amma fikri elə o hərəkətlərinin yanında deyil, fikri başqa bir yerdədir. Təzə-təzə öyrənəndə hər şeyi yanındakından soruşur ki, indi neyniyim, necə eləyim, fikri hərəkətlərinin yanındadır. Bir müddət sonra dəqiqliklə icra eləyir, amma fikri başqa yerdədir. Təzə öyrənən fikri hərəkətlərindən amma dəqiq eləyə bilmir, çaşır. Amma öyrəndikdən sonra fikri daha önəmli şeydədir, amma bu işləri dəqiq icra eləyir. Allah bizdən istəyir dünya işlərini dəqiq yerinə yetirək, amma fikrimiz axirətdə olsun. Dünyamızı bağlayaq axirətimizə, onda dünya da nizama düşür. Onda işə gecikmirik, çünki işə gecikmək Allah qarşısında məsuliyyətdir. Onda ruzi qazanmaqda zəiflik göstərmirik, çünki Allah bizdən tələb eləyir. Onda söz verəndə sözümüzə, vədəmizə xilaf çıxmırıq. Görürsünüz, dünya necə abad olur. Onda bir tələbə, gənc namaz qılan oğlan dərsə gedirsə, dərsini oxumamağına görə Allahın qarşısında cavab verəcəyini bilir. Odur ki, o niyyətlə dərs oxuyur. Mənfəət niyyəti ilə yox, diplomu ilə fəxr eləmək niyyəti ilə yox. Nəticə yenə də həmin nəticə olur, amma daha məhsuldar olur. Onda insan işləməkdən yorulmur, oxumaqdan yorulmur. Bunların hamısının Allaha bağlı olduğunu anlayır. Bu konsepsiyanı ancaq din təqdim eləyə bilir.
Bugün mən bəzi kitablara baxıram, deyirlər, qərb cəmiyyətində əmək, iş üzücü bir prosesə çevrilib. İnsanlar yorulur işləməkdən, insanlar iyrənib işləməkdən. Çünki stimul, motivasiya yoxdur. Motivasiya yalnız və yalnız maddi rifahdırsa, insan düşünür ki, tez işimi görüm, gedim altı bazar yeyim, içim, gəzim, dincəlim. Artıq bir boşluğa gəlib düşür. Amma din istiqamət verir. İnsanın məişət məsələlərinə də, gündəlik məişətinə də bir məna qatır, rəng qatır. İnsanın hər bir kiçik və böyük işi ibadətə çevrilir. Axirətə diqqət eləyəndə bunları nəzərə alıb diqqət eləməyimiz lazımdır. Bu şəkildə diqqət eləsək, düzgün hesab olunur. Dünyanı insan bir oyun zənn eləyə, oyun kimi baxa dünyaya. Hər şey nisbidir. Hər şey nisbidir. Bir gün müdürsən, nisbidir. Sabah işçisən, oyundur. Nisbi-nisbi məfhumlardır. Bugün pullu rolundasan, sabah fəqir rolundasan. Önəmli məsələlər deyil. Əqəlun nas, ənzərəhum fil əvaqib. Əl-əl-əssalam buyurur. İnsanların ağıllısı buranı yox, oranı düşünənlərdir. Ağıl sahibləri, axırı düşünənlərdir. Mən keçən dəfə dedim, bir dəfə özünüzü oturun, sual verin, sonra gəlib çıxacaqsınız məqsədə. Evləndim sonra, övladım oldu sonra, övladımı evləndirdim sonra, nəvəm oldu sonra. Axır torpağa gedib dönməkdirsə, bir dəfəmli axırı düşünüm. Ələl-əsələm buyur ki, bax, ağıl sahibləri bu insanlardır. İnsan otursun, müqayisə eləsin, nə qədər qalacam axirətdə? 100 il, 200 il, 300 il, 1000 il, 100 min il, milyon il, milyard il, milyardlar il, sonsuz. Dünyada nə qalacam? 70 il, yəni heç nə. Onu görəndən sonra, yəni heç nə. Heç nə, bir gözü yumub açmaq qədər. İndi bunun dərdini çəkər ağıllı adam, yox, əbədiyyətin dərdini. Ona görə əl-əl-əssalam buyurur ki, ağıllı insan o insandır ki, axırı düşünür. Oyun oyuncağa könül bağlamır. Oyuncaq sözünü mən çıxartmamışam, Qurandan dəlil gətirirəm. Allah Quranda buyurur, innəməd dünya la'ibun. Bunu Allah deyir, dünya oyundan başqa bir şey deyil. La'ib yəni oyundur, oyuncaqdır. Cabir səhabədir, gəlir İmam Baqir əleyhissalamın yanına. İmam da hərdən öz səhabələri ilə dərdləşir. Deyir ki, Cabir, qəlbim çox qəmlidir, ürəyim qəmlidir. Deyir, cu'iltu fidak, sənə fədə olum. Mə xuznükə və şuğlu qəlbik. Səni qəmləndirən nədir və nədir sənin ürəyini məşğul eləyən? Dünya qəmidir, imamdan soruşur. İmam deyir, la Cabir, xeyr Cabir. Dünya nədir? Dünyanın dərdini çəkin. Və ləkin xuznu həmmil axirə. Axirətin qəm ürəyimdədir. Mən dəxələ qəlbəhu xalisu həqiqətil iman şüğilə ən mafid dünya. Deyir, kimin ürəyinə imanın həqiqəti daxil olsa, xalis iman daxil olsa, dünyaya məşğul olmaz. Dünya dərhal dəyərdən düşər onun üçün. Daha önəmli şeyləri fikirləşər. Dünya oyun oyuncaqdır dalıca buyurur. Həqiqi həyat axirətdədir. Mən ərəbcə demirəm, tərcüməsini deyirəm. Sonra da yenə ağıl məsələsinə işarə eləyir. Buyurur və ələm. Ənnə əbnaət dünya hum əhlül qəfləti və qurur və cəhalə. Buyurur ki, bil ki, dünyanın əhli qəflət əhlidir. Qurur və cəhalət əhlidir, cahil insanlardır. Axirət əhli isə elm, təfəkkür və fik əhlidir. Ağıllı insanlardır, səviyyəli insanlardır. Yenə də səviyyədən söz açır. Bunu imtihan eləyə bilərsiniz. Hərdən yaxşı insan güzgünün qabağında dayanıb bir özünə baxsın. Baxsın ki, nəyin dərdini çəkirsən, özü-özünə gülsə yaxşı dərdən insan. Ki, sən bu səhərdən axşamacan ürəyindəki bu qəm nə üçün idi? Bugün az qazanmışsan, filan... İnsan özü-özünü hərdən tənbih eləməsi yaxşıdır. Bu, ayıb məsələ deyil. Özümüz özümüzə təşrifatla davranmamalıyıq ki, yersiz ehtiram göstərməməliyik, hərdən özümüzü danlamalıyıq.
Yadınızda da uşaqlıqda hamımız uşaq olmuşuq. Burada indi oturmuşuq, elə bilirik ki, elə belə doğulmuşuq. Hamımız uşaq olmuşuq, qaçmışıq, oynamışıq. Bizim ən böyük arzumuz filan oyuncağa sahib olmağımız olub. İndi uşaqlarımızda necədir? Səhərdən durur deyir, filan oyuncağı al, gedir, seçir. Ən böyük ciddi cəhdlə çalışır ki, onu əldə eləsin. İndi baxırıq, təbəssüm yaranır üzümüzdə hamımızın. Amma bir müddət keçir, indi bax o uşağa. Özün özünə gülürsən ki, bunun qayğısına, dərdinə bax. Bir dənə yalançı, maşınçun səhərdən axşamacan özünü öldürür. Onun üçün ciddi məsələdir, həyatı əhəmiyyəti olan məsələdir. Nə qədər mühümdürsə bu, bugün bizim üçün. İllər keçdikcə bugünkü qayğılarımız o qədər gülməli olacaq bizim üçün. Amma bu acı gülüş olacaq. Uşağa gülürük, bu şirin gülüşdür, çünki onun təbiidir o şeyləri istəməz. Amma bizim də təbii deyil, bizim üçün təbii məsələ deyil. Bu gülüş acı gülüşdür, qiyamətdə insanlar özü özünə güləcək, amma göz yaşı ilə qarışıq gülüş olacaq bu. Deyəcək ki, mən dünyanı ciddiyə almışammış, oyun oyuncağı. Mənim o uşaqdan heç bir fərqim yox imiş. Təsirsiz də ötüşmür qəlbdə. Elə deyil ki, məsələn, dünyanın qəmi gəlsin, təsir qoymasın. Dünya qəmi gəldisə viran qoyur. Bir dənə ah çəkirsən, dünya üçün o qəlbi bilirsiniz nə qədər xarab eləyir. Sonra düzəltmək üçün nə qədər çalışmalısan. Bir müddət mən sizə əlac yolu göstərirəm, özüm əməl eləməsəm də. Əlac yolu göstərmək mənim vəzifəm olub. Əlac yolu budur ki, bir müddət yaşadığımız dünyanı oyun oyuncaq hesab eləyək. Hansı mövqeydəsən, müdürsən, dinən oyundur, mənə rol veriblər, müdür rolundayam. Tamaşadır. Sabah işdən çıxartdılar, oldum işçi, dinən oyundur, indi də işçi rolundayam. İşsiz qalmışsan, indi də işsiz rolundayam. Mən sözü gözəlləşdirmək üçün bunu demirəm. Vallah dünyanın həqiqəti budur. Məsələn, sözümü bədiləşdirmək üçün demirəm, həqiqəti budur dünyanın. Pulun çoxdur, mənə varlı rol veriblər, sərvətli rol veriblər. Pulun yoxdur, fəqir rol veriblər. Hər şey bitəcək, sona çatacaq. Oyundur, ürəyvə niyə salırsan ki? Adam da oyunu ürəyinə salar. Heyfdir ürək ki, bu qəmləri ürəyə salasan, qəlb verilib ki, böyük şeylərin qəmi ilə yaşasın insan. Varlıq ilahi vəzifədir, görüm neyinəyəcək, Allahın sözü budur. Verdim görüm neyinəyəcək, aldım görüm neyinəyəcək, önəmli olan bunu verib almaq yox, sənin neyinəyəcəyindir. Özü oyunda hiss elə ki, orada rejissor sənə rol verir ki, bunu mahir ifa eləməlisən. Əsas bu ifa eləməkdir. Əsas hansı rolda olmağın deyil. Bəzi aktorlar var, görürsən, bütün rolları yaxşı oynayır. Şahı da yaxşı oynayır, nökəri də. Mən pis mənada aktor demirəm. Aktor sözü bizim zehnimizdə bəzən elə çıxır ki, yəni süynili nöqteyi nəzərdən xeyir. Amma müsbət mənasında insanlar onlara verilən rolu ifa eləməklə məşğuldurlar dünyadaykən. Quranın bir ayəsinə işarə eləyib sözümü tamamlayıram. Vaxtınızı çox aldım. Fəcr surəsində nə gözəl bəyan eləyir iki cümlə ilə. İki cümlə ilə. Fəəmməl insan deyir, amma insan izâ məbtəlâhu rabbuhu. Elə ki, Allah onu imtihan elədi. Elə ki, Allah onu imtihan elədi. Nə ilə imtihan elədi? Fəəkrəməhu və nəəməhu, ona neymət verməklə, pul sərvəti başından daşır. Fəyəqul deyir, Rəbbi əkrəməni, Allah məni seçdi. Yəni başlayır başını dik tutub gəzməyə. Biraz ki, deyir, bunlara imtihan üçün pul verdi, Quran sözüdür. Başı dik gəzməyə başlayır. Yerə göyə sığmır. Hamıdan əziz adamdır bu. Yəni ciddiyə alır məsələni, ciddiyə alır. Ciddiyə alır. Dalınca buyurur ki, "Və əmma
İza məbtəlahu fəqqədərə aleyhi rizqəh. Amma elə ki, imtihan elədi Allah və ruzusunu azaltdı, yenə də fəyəqulu Rəbbi əhanəni, Allah məni kiçiltdi. Yenə də verilənə baxır, oyun olduğu yaddan çıxır, qəmə qüssəyə düşür. Dərd ürəyim bürüyür. Dalıcə nə deyir? Buyurur kəllə. Bir dənə kəllə ilə batil eləyir həyat fəlsəfəsini. Bütün bu insanların həyatının fəlsəfəsini heç eləyir. Kəllə, yəni yox, boş sözlərdir bunlar. Bu fəlsəfə yanlış fəlsəfədir. Bu baxış yanlış baxışdır. Kəllə, bəlla tukrimun əl yetim. Bir cümlə ilə nəyi bəyan edir? Deyir, xeyr, o yetimi əzizləmir. Yəni nə? Yəni mühüm olan buydu ki, verilən hara getdi? Qalanları rol idi, oyun idi. Gəlib getmək oyun idi. Görün bir cümlə ilə necə kəllə bəlla tukrimun əl yetim, amma o yetimi əzizləmirdi. Yəni vəzifəsinə yox, verilənə diqqət eləyirdi. Yetimə nəvaziş eləmirdi. Əsas neyniyəcəm mühümdü onun dərdini çəkən insan. Axirəti sevmək üçün insanın dünyanı oyun bilməsi lazımdır və salam. Amma dünyadan gedəndə bunu başa düşür. Mən hədis oxuyuram, hərdən adama çox təsir eləyir. Bəzi hədislər xüsusən deyir, biri ölüb aparırlar dəfn eləməyə, cənazənin üstündə də ruhu gedir. Onu biz görmürük, o bizi görür. Bəzilərimiz ağlayırıq, bəzilərimiz ağlamırıq, ya bizə yaxın adamdır, ya uzaq adamdır. Çinimizdə cənazəsi gedirik dəfn eləməyə. Hədis buyurur ki, ruh baxır ölənin ruhu bizə. Fəryad eləyir, amma fəryadı qulağımıza çatmır. Ağlaya ağlaya fəryad eləyir, nə deyir? Deyir ki, amandır, qoymayın dünya mənlə oynadığı oyunu sizinlə də oynasın. Allanmayın bunun bərbəzəyinə. Heç nəymiş, boş şeymiş, put şeymiş. Amandı qoymayın ki, dünya sizi də mənim kimi azdırsın. Mən nəyin dalıca düşmüşəm? Biri var, orada ağlayasan, faydasız. Bir də var, indidən başa düşüb aram olasan və xoşbəxt yaşayasan. Hansı daha yaxşıdır? Canı çıxanda mən görmüşəm tarixdə Əmraz ki, o qədər cinayət eləmişdi. Deyirlər ki, gözü açılandı, barmağını apardı, ağzına təəccüblə baxdı, öldü. Təəccüb halında. Nələr var imiş, mən nəyi nəyə dəyişmişəm. Mən əli ilə düşmənçilik elədim, nə üçün? Heç nə üçün. Puç şeylər üçün. Əldən gedəcək şeylər üçün. Və bir əlac deyim, yekunlaşdırım. Bunu məşq eləmək üçün namazdan başlayın, namazdan. Namaz bunun üçündür ki, Allahu Əkbər, heç olmasa 5 dəqiqə hər şeyi yaddan çıxart, dünya kiçilsin, Allah, əhəmiyyətli şeylər. Allahu Əkbər, yəni Allahdan böyük yoxdur. Allahu Əkbər dünyadan bizi kəsən bir qayçıdır. 5 dəqiqə ərzində, gündə. Qov, ona görə deyir, özünüzü islah eləmək üçün namazdan başlayın, namazı əvvəl vaxta qılmaqdan. Azan sizi qopartsın dünyadan. Ya əyyuhəllə, indi bura yığışmışıq, cümə surəsindən oxuyum sizin üçün. Cümə Allahın dəvəti ilə gəlmişik bura. Ya əyyuhəlləzina amənu, iza nudiyəli salatı min yavmil cümə. Elə ki, cümə günü namaza çağırıldınız. Fəsəv ilə zikrillə, tələsün, tələsə-tələsə gedin Allahı yad etməyə və zərül bəyx, alışverişi buraxın. Buraxın, zalikum xeyrulləkum, bu sizin üçün daha xeyirlidir, inkuntum tə'ləmun, kəş biləydiniz, əgər bilsəydiniz. Namazda məşq eləyək, namaz vaxtında, heç olmasa 5 dəqiqə yadımızdan çıxardaq, borcumuz var, problemimiz var, yadımızdan çıxardaq, hansı ictimai mövqedəyik, harada işləyirik, işləmirik, hər şeyi 5-cə dəqiqə yaddan çıxardaq, düzü bu bir günə düzəlməyəcək, amma çalışaq və bir də namazları vaxtında qılaq, çünki namazları vaxtında qıldıqca insan dünyadan qopur və dünya kiçilir insan üçün yavaş-yavaş. Bu məsələnin həll yollarından biridir. Allah bizə ömür versə, qismət eləsə, gələn həftə bəhsi inşallah davam eləyər. Əudu billəh minəş şeytanir rəcim. بسم الله الرحمن الرحيم إنا أعطيناك الكوثر فصل لربك وانحر إن شانئك هو الأبتر صدق الله العلي العظيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله الأمين حبيب إلهنا وتبيب نفوسنا أبي القاسم المصطفى محمد
ve ala Aliyyin emiril mu'minin ve ala Fatimetiz Zehra ve ala Hasan ve Hüseyin ve Ali ibn Hüseyin ve Muhammed ibn Ali ve Cafer ibn Muhammed ve Musa ibn Cafer ve Ali ibn Musa ve Muhammed ibn Ali ve Ali ibn Muhammed ve Hasan ibn Ali ve Hüccetil Kaim el Mehdi. اللهم صل على جميع الأنبياء والمرسلين والشهداء والصديقين اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات أوصيكم ونفسي بتقوى الله. Karşıdan Əleyhisselamın mövlud günü gəlir. Mən hamınızı məclisdə iştirak edən, eləməyən bütün müsəlmanları, əhl-i beyt sevən insanları bu mövlud münasibəti ilə təbrik edirəm. Rəcəb ayının 13-ü Həzrət Əleyhissəlamın mövlud günüdür. Allah bu dünyada Həzrət Əleyhissəlamın mübarək qəbrinin ziyarətindən, qiyamətdə o Həzrətin şəfaətindən bizi binəsib eləməsin inşallah. Allah bu bayramı hər birimizə mübarək eləsin inşallah. Bu bayram günlərində elədiyimiz, eləyəcəyimiz ibadətləri, duaları, ehsanları Allah hamımızdan öz böyüklüyünə layiq şəkildə qəbul eləsin inşallah. Mən Əleyhissalam haqqında çox danışmayacağım, vaxtımız da azdır. O əzəmətli şəxsiyyət haqqında danışanda da insan xəcalət çəkir, onun böyüklüyü qarşısında nə danışasan, nə deyəsən, insan tərəddüd eləyir. Amma yenə də borcumuzdur deyə danışıram, yoxsa ləyaqət məsələsi olsaydı, mən layiq deyiləm ki, onun adını dilimə gətirim. Borcumuzdur deyə bu günlərdə o şəxsiyyətləri yad eləyək. Mən onun Əleyhissalamın barəsində sadəcə bir neçə cümlə danışmaq istəyirəm. Onun fəzilətindən danışmaq çətindir. 300-dən çox ayədə Allah Quranda onu öyüb, onu tərif eləyib. Allah öz kitabında bir şəxsi ki, tərif eləyib, onun barəsində tərif demək çox çətindir. Onun fəzilətləri tarix boyu gizlədilib. Tarix boyu onun fəzilətləri gizlədilib, amma buna baxmayaraq fəzilətləri gün kimi, işıq kimi saçır. Bütün insanlara açıqdır onun o əzəmətli üstünlükləri, fəzilətləri. Allah onun üstünlüklərini aşkar elədi. Onu gizlətməyə çalışdılar, örtbastır eləməyə çalışdılar. Amma Allah öz işini gördü, Əlinin əzəmətini tanıtdırdı dünyaya. Dünya tanımayıbsa öz nöqsanıdır. Amma Allah onun fəzilətlərini aşkar elədi. İbn Əbil Hədid əhl-i sünnət alimidir. Nəhcül Bəlağəyə şərh yazıb. Özü deyir ki, ümidim o ağanın şəfaətinədir ki, onun kitabına şərh yazmaqla gözlərim oyaq qaldı, gecələri yatmadım. Ümidim o həzrətin, o ağanın, o mövlanın şəfaətinədir. Deyir, o kəsdi ki, qüdrət sahibləri onun fəzilətləri qorxusundan onun fəzilətlərini danırdılar. Cəmaatı məcbur elirdilər onu təhqir eləsinlər. Cəmaatı məcbur elirdilər ona lənət oxusunlar. Cümə günü cəmaat məscidə cəm olanda, toplaşanda, xətib xütbəyə başlayanda vacib idi ki, əvvəl Əliyə lənət oxusun, cəmaat amin desin, ondan sonra xütbəsini başlasın. Bu bir qayda idi. Bunu pozanlara yerdən etiraz edir. Deyirdilər ki, sünnətə qarşı getdin, Peyğəmbərə qarşı getdin. İbn Əbil Hədid deyir ki, mən belə bir kişinin kitabına şərh yazdım ki, zamanının və ondan sonraki zamanların qüdrət sahibləri onu təhqir eləyənlərə mükafat verirdilər. Onu sevənləri, onun fəzilətindən birini danışanları ölüm gözləyirdi. Onun fəzilətləri haqqında danışmaq cinayət sayılıb tarixin böyük bir dönəmində. Onun fəzilətindən bir kəlmə desin, ölümlə hədələnirdin. O elə bir şəxsdir ki, onun fəzilətləri dar ağaclarından deyilib. Meysəm dar ağacından mismarla taxtaya vurulmuşdu, cəmaat tamaşaya gəlmişdi. Meysəm qan içində, qanı dayanmır, qanı axır, cəmaata müraciət edir. Deyir ki, nə matmahətdəl dayanıb baxırsınız, bir qədər yaxına gəlin, yaxına gəlin. Deyir, cəmaat toplaşır başına, meysəm dar ağacında deyir, indi ki gəldiniz, icazə verin sizə mövlamın, ağamın Əlinin fəzilətlərindən danışım. Deyir, dar ağacını minbərə çevirir və Əlinin fəzilətlərini deyir insanlara. Onun fəzilətləri bu şəkildə gəlib, bu günə gəlib çatıb. Onun sevmək cinayət idi, hücürlər, başqa-başqa yüzlərlə səhabələr onu sevdiklərinə görə şəhadətə çatdılar.
Onlardan bir şey tələb olunurdu. Hüzurun qabağına qılıncı qoydu. Dedi ki, seçməlisən, ya Əlidən imtina elə, ya bu qılınc. Baxdı, dedi, ağamın məhəbbətindən imtina eləməkdənsə, yüzlərlə qılınc bədənimə sancılsa daha yaxşıdır. Yüzlərlə qılınc. Dedi ki, sizdən bir xahişim var ki, məni də öldürəcəksiniz, oğlumu da, əvvəl oğlumu öldürəsiniz. Dedilər, bu şərti qəbul edirik. Ondan sonra deyəndə aram qəlbinə namaz qıldı. Oğlunun başı kəsilib yerə düşəndə getdi şükür səcdəsinə ki, şükür olsun Allaha ki, oğlum Əlinin məhəbbəti ilə dünyasını dəyişdi. Bu məhəbbət gizli qəlblərdə həbs olunub gəlib bugünkü günə çatıb. Bu fəzilətləri hamı gizlətməyə çalışıb. Amma keçən dəfələrdə demişəm, çox xoşum gəlir İbn Əbil Hədidin bu sözündən. Deyir, o bir ətir şüşəsinə bənzirdi ki, o şüşəni sındırdıqca ətri daha çox yayılırdı. Onu söydüyücə lənətdədikcə onun fəzilətləri daha çox zuhur elirdi, daha çox sevilirdi. Necə ətir şüşələrini qırdıqca ətri daha çox yayılar, ona təzik elədikcə, onun ardıcıllarını sıxdıqca, onun özünü təhqir etdikcə məhəbbəti daha da çox artırdı, daha da çox qəlblərə hakim olurdu. Peyğəmbər özü danışa bilmirdi Əli barədə. Özü deyirdi ki, qorxuram, cəmaat qısqanır, cəmaat həsəd içində, paxıllıq içindədir. Bir dəfə deyir, sahabələr oturmuşdu, gəldi əleyhissalamı bir kənara çəkdi. İkisi oturub danışdılar, başladılar dedikoduya ki, bu nə qədər çəkəcək bunların danışığı? Nə qədər oturub danışacaqlar? Nə qədər xəlvət eləyəcəklər? Deyir, gəldi, dedi, Əlidən danışırsınız. Dedilər, bəli. Nə danışırsınız Əli haqqında? Allah öz sirrlərini oyla bölüşür mənim vasitəmlə. Mən ilahi sirrlərdən Əlini xəbərdar eləyirdim. Əleyhissalam elə bir şəxsdir ki, dostları onu tanımadı, o ki qala başqaları. Özü gileylənirdi, deyirdi ki, dosta deyə bilmirəm, tutumu azdı, düşmən isə çox zirəndi. Odur ki, sirrlərimi deməyə adam tapmıram. Dostların tutumu zəifdir, zərfiyyəti azdır, dostlar məhduddur, amma düşmənlər zirəndir. Ona görə deyir ki, sözün birbaşa mənasında deyir, quyu qazıb başını quyunun içinə salıb, öz sirrlərini, öz dərdlərini quyuya deyirdi. Ona görə də qəbri üstündə bugün Mövlud ərəfəsidir. Mən şəhadətindən danışmaq istəmirəm, amma Səsət ibn Suhan deyəndə dedi ki, ölüm mübarək olsun sənə, xoşbəxt yaşadın və xoşbəxt dünyadan köçdün, amma səni tanımadılar. Səni tanımadılar, cəmaat səni tanısaydı, səni dəyərləndirsəydi, Allah göydən və yerdən onlara nemət yağdırardı. Deyirdi, xoş halva, həyatın xeyirlərin açarı, pisliklərin qıfılı idi. Xoş halva, ölümün pisliklərin açarı və xeyirlərin qıfılıdır. Danışırdı və göz yaşı tökürdü Əleyhissalamın qəbri kənarında. Həzrət Əleyhissalam çox əzəmətli bir şəxsiyyətdir, çox üstün bir şəxsiyyətdir. Onun barəsində danışmaq çox çətindir. Həzrət Əleyhissalam hansı mövzuda danışmaq istəsə, onun mövzuda birinci idi. Hər cəhətdən öndə idi. Hansı fəzilətdən danışmaq istəsə, Əlidə o fəziləti görmək olardı. Amma öz zamanının adamı deyildi. Xristiyan alimlərindən biri deyir ki, Əli öz zamanını çox qabaqlamışdı. Deyir, mən zamanənin bu işinə təəccüb edirəm ki, bəzi insanlar yaşadığı əsrin adamı deyil. Əli yüzilliklər sonranın adamıdır. Bir qərb filosofu deyir ki, bugün o böyük sərkərdə, böyük fəqih, alim Əli ibn Əbu Talib Kufə məscidində xutbə oxusaydı, bunun mütəfəkkir deyir, qərb mütəfəkkiri. Deyir, görərdin ki, dünyanın dahiləri onun qarşısında diz çöküb oturub, onun mərifət seçməsindən faydalanırlar. Biz bugün Əlini tanımamışıq, Əlini dəyərləndirə bilməmişik. Əlini həqiqi mənada tanısaydıq, dünyamız da abad olardı, axirətimiz də abad olardı. Əlini çox vəsf eləmək olar. Əlinin əbədiyyətinin bir rəmzi var. Biri deyir şücayətlidir, biri deyir elmlidir, biri deyir gözəl bəlağəti vardır, biri deyir təqvası belə, ədaləti belə. Çox cəhətdən Əlini hamı vəsf eləyir, amma əbədiyyətinin rəmzi, yaşamasının səbəbi onun Allaha bütün vücudu ilə bağlı olmasıydı. Əli kamil Allah bəndəsi idi. Əlinin nəyi vardı? Allahdan idi və Allaha xatir idi. Keçən cümələrdə onun duasına işarə elədim. İlahi, həbli, kemaləl inqita iləyik. İlahi, hər şeydən qopub
sənə bağlanmağı mənə nəsib elə. Əlini əli eləyən buydu ki, o hər şeydən qopub Allaha bağlanmağı bacardı və Allaha kamil bəndə oldu. Bəndə kimi yaşadı və öz ruhunu saf şəkildə Allaha təslim elədi. Onu heç nə yolundan azdıran birdi. Baxırdı dünyaya, deyirdi, ya dünya, qarri qeyri. Ey dünya, get əlidən başqasını allat. Girirdi dövlətin beytulmalı olan yerə, ya səfra, ya bəyza, ey ağlar, ey sarılar, ey qızıl, ey gümüş, gedin başqasına tərəf. Mən sizin talağınızı vermişəm, üç dəfə sizi boşamışam. Əlinin fəziləti dünyadan keçməsində yox, əlinin fəziləti hər şeyini Allaha həsr eləməsində idi. Əlinin cihadı, sükutu, elmi, danışığı, şücaəti, səxavəti, ədaləti, hər şeyi ilahi rəngə boyanmışdı. Ona görə əl-əl-əsəlam əzəmət tapdı. Çox səxavətlilər olub yaddan çıxıb, çox ədalətlilər olub yaddan çıxıb. Çox alimlər gəlib gedib, amma Əli yaşayır və günü-gündən təravətini artırır, çünki hər şey Allaha görə idi. Hər şey, hər xüsusiyyətində ilahi rəng var idi. Və biz xoşbəxtdik ki, o ağanın çırağı nuru ətrafında birləşmişik. Allah onun məhəbbətini rəyimizə salmaqla bizə böyük bir minnət qoyub. Peyğəmbərdən də hədis buyurur ki, ya Əli, la yuhibbukə illə mu'min. Və la yubğizukə illə münafiq. Buyurur ki, ey Əli, mömindən başqa heç kəs səni sevməz, münafiqdən başqa heç kəs sənə düşmən olmaz. Yəni, Əlini sevmək möminli əlamətidir, iman əlamətidir. Əli haqla batilin meyyarıdır. Əliyyum məl-haq vəl-haq mə-əli. Biz iftixar eləyə bilərik ki, Allah bizi doğru yola hidayət eləyib. Nədə də əmin olmasaq, öz dərəcəmizi bilmirik, Allah yanında kimi dəqiq bilmirik, amma bir şeyi yəqin bilirik ki, getdiyimiz yol doğru yoldur. Sonu cənnətlə, Allahın rəhməti ilə nəticələnəcək yoldur. Biz haqq yolunda yox və bu balaca nemət deyil. Bu ən böyük nemətdir ki, Allah bizə bəxş eləyib, bizi əmin eləyir ki, Əli haqq ilədir, haqq Əli iləndir. Əli ilə haqq ayrılmaz. Bugün istəyirsən biləsən kim haqqdır, Allah meyyar Əlini qərar verib. Əlini tanıyan, Əlini sevən, ona təslim olan həqiqət yolundadır, haqq yolundadır. Allah bizi bu yolda sabit qədəm eləsin inşallah. Allah Həzrət Əli əleyhissəlamın həqiqi ardıcıllarından olmağı bizə nəsib eləsin inşallah. Allahumma inna nəsəlukə və nəd'uk bismikəl azimil əzəm əl əzzil əcəllil əkrəm və bihaqq əmiril müminin ya Allah, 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 ilahi əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi bu dünyadan aparma. Şəri olan hacətlərimizi rəva elə. İlahi, bu mübarək Rəcəb ayının, Şaban ayının feyzindən, mübarək Ramazan ayının feyzindən bizi binəsib eləmə. Bu ayın fəzilətindən, inayətindən bizi məhrum eləmə. İzzətin xatirinə izzətimizi əlimizdən alma. Xəstələrə xüsusən nəzərdə olan xəstələr məndən dua istəyiblər, hamısına şifayı acil mərhəmət elə. Bu məclisdə iştirak eləyənlər, yaxından, uzaqdan zəhmət çəkib gələnlər, hər birinin ürəklərindən xəbərdarsan, səni and verirəm Əli İbn Əbi Talib hörmətinə, hamımızın hacətlərimizi rəva elə. Allah bizi bugün öz evindən əliboş, naümid yola salma. Öz evin ziyarətin, Peyğəmbər, Əhl-i Beyt ziyarətin bütün arzusunda olanlara bu cəmədə qismət elə. Ömrümüzün axırınacan bizə halal, biminnət, ruzu mərhəmət elə. Bəzi möminlər var çətinlikdədir, müşküldədirlər, məndən dua istəyiblər. Səni and verirəm, cümə günü.